Bilirsiniz ki 1992-ci il mayın 18-də Laçın işğal olmuşdu Ermənistan Silahlı Qüvvələri tərəfindən və artıq biz Laçındayıq və 28 il sonra 2020-ci il dekabrın 1-də Laçın Azərbaycana qaytarıldı. Təbii ki, məğlubiyyətə uğradılan Ermənistan məcbur olaraq Laçını Azərbaycana təhvil verdi. Bugün Laçında Real Intervüda qonaq millət vəkili Mahir Abbaszadədir. Təsadüfü deyil bizim həmin millət vəkili ilə real intervyu etməyimizin, çünki o Laçındandır və o bizim yanımızdadır. İlk olaraq təbrik edirik sizi. Təbrik edirik. Evinizə xoş gəlmişsiniz. Sağ olun. Və onu da qeyd edim ki, hörmətli tamaşaçılar, arxa fonda görünən Güləbirt kəndidir. Məhz Mahir müəllimin doğulub bu başa çatdığı bir kənddir. Biz gəzdik oraları və müxtəlif hissləri idi. Əvvəlcə biz hisslərinizdən danışaq, nə hisslər keçirdiniz bu illərdən sonra gəlməyiniz və keçək digər məsələlərə. Əslində, çox təsirli bir hisslərdir. Əgər mən nəzərə alsam ki, bayaq siz qeyd etdiyiniz kimi mən o evdə böyümüşəm, boya başa çatmışam, bu məktəbdə oxuyub boya başa çatmışam. Mən mənim gənclik həyatım, mənim Laçınla bağlı bütün xatirələrim bu kəndlə bağlıdır. O nöqtə nəzərdən bugün bu kəndə qayıtmaq, bu kənddə yenə əvvəlki hissləri yaşamaq və o günləri yadıma salmaq olduqca təsir edici bir anlardır. Amma mənim bir də heç yadımdan çıxmır. 92-ci ilin may ayında biz bu kəndi tərk etdiyimiz və heç vaxt ümid etmədiyimiz ki, bir zaman ki biz bu kəndə qayıdacaq, yenə biz bu kəndlərin sahibləri olacaq, sakinləri olacaq. Çünki 92-ci ildəki ictimai siyasi vəziyyət, 92-ci ildə çətin vəziyyət, təbii ki, bizim hər birimizdə bu ümidi biraz söndürmüşdür. Və mən bu illərdən sonra, təbii ki, 30 il müddət keçdikdən sonra bu torpaqlara qayıtmaq, bu kəndə, bu kəsəyə, bu elə, bu obaya, bu rayona qayıtmaq, təbii ki, mənim içərimdə çox mühüm bir hisslər oyadır. Mən bu kənddən gedəndə uşaq idim, yəni 18 yaşım var idi, orta məktəb illərini təzə bitirmək üzrə idim. Amma indi bu kəndə qayıdanda ölkə rəhbərinin diqqəti qayğısı hesabına, ölkədə keçirilən düzgün demokratik seçkilər nəticəsində mən bu günləri bu kəndimizə deputat kimi qayıdıram. Bu kəndimizə inkişaf etmiş, formalaşmış Azərbaycan gənclinin nümunəsi kimi qayıdıram və bu nöqtəyə nəzərdən mən özümü həm də xoşbəxt hesab edirəm. Digər bir tərəfdən mən 92-ci illə, yəni bir zaman bu kənddən çıxıb getmiş insan kimi, amma 2021-ci də buraya qayıtmış, azad, xoşbəxt, firavan və demokratik Azərbaycanın nümayəndəsi kimi bu kəndə qayıtmaqsa mənim üçün xüsusilə fəxrdir, fəxarətdir. Bu günləri bizə yaşadan Azərbaycan Respublikasının prezidentinə, cənab İlham Əliyevə, Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyevəyə, Azərbaycanın müzəffər ordusuna təşəkkürlərimizi bildiririk. Mən bütün Laçın rayonu adından, bütün seçicilərimiz adından mən cənab prezidentə təşəkkürlərimizi bildiririk, Azərbaycan ordusuna təşəkkürlərimizi bildiririk. Bizim bu torpaqlara qayıtmamızda vasitəçi olmuş, bu torpaqları bizim üçün əbədi və əzəli etmiş şəhidlərimizin qarşısına baş əyirik. Onları böyüdən ata-anaların əllərindən öpürük. Bugün Azərbaycanın hərbi xəstəxanalarında, qospitallarında sağlamlığı ilə qarşı mübarizə aparan, sağlamlığına qovuşmaq istəyən bizim qazilərimiz var. O qazilərimizə Allahdan can sağlığı arzulayırıq. Onların qarşısında yenə təkrar baş əyirəm ki, onların gücü sayəsində, şəhidlərimizin qanı hesabına, cənab prezidentin apardığı siyasət nəticəsində, onun apardığı düzgün siyasi, hərbi güc sayəsində biz işğal altında olan torpaqları geri qaytara bilmişik, o cümlədən də Laçın rayonu. Və digər bir tərəfdən ən önəmli fakt bundan ibarətdir ki, biz işğal altında olan digər rayonları əgər qan bahasına, Azərbaycan şəhidlərinin qanı hesabına, Azərbaycanın qazilərinin canı, qanı hesabına biz bu torpaqları geri qala bilmişiksə, aparılan düzgün siyasət, aparılan düzgün hərbi siyasət, Azərbaycanın siyasəti nəticəsində, cənab prezident apardığı siyasət nəticəsində biz Azərbaycanın böyük bir ərazisini, yəni Ağdamı, Kəlbəcəri və Laçın rayonunu erməni işğalçılarından bir güllə atmadan, bir şəhid vermədən, biz bu torpaqları geri qaytarmışıq. Yəni, əslində, sentyabrın 27-sindən başlamış bizim mübarizəmiz, yəni hansı ki, biz ona 44 günlük mübarizə deyirik. Bu mübarizə içərisində təbii ki, böyük bir siyasət var idi, böyük bir hərbi güc var idi və biz zaman-zaman cənab prezidentin şəxsində, onun nümunəsində biz
gördük ki Azərbaycan dövləti necə siyasi mübarizə aparır, necə diplomatik mübarizə aparır, necə hərbi mübarizə aparır və bu üçünün cəmində biz işğal altında olan torpaqların bir qismini hərbi yollarla geri qaytara bildik və bizim hərbi gücümüz qarşısında Ermənistan tərəfi məğlubiyyət müqaviləsinə imzaladı və o bəyanatın şərtlərinə uyğun olaraq Kəlbəcər, Ağdam və Laçın işğal altında olan torpaqlar bir güllə atılmadan, bir şəhid vermədən geri qaytarıldı. Yəni, bütün bu hissləri yaşamaq hər bir Azərbaycanlı üçün, hər bir Azərbaycan vətəndaşının olduqca şərəflidir, qürurludur. Əgər həm də nəzərə alsan ki, sən işğaldan geri qayıtmış rayonun, işğaldan geri qayıtmış kəndin, işğaldan geri qayıtmış həmin evin sakinisən, bu elin, bu obanın, bu torpağın sakinisən, bu hissləri yaşamaq, bu hissləri sizinlə bölüşmə, bu hisslərdən qürur duymaq başqa bir mənzərədir. Siz bir məsələ dediniz ki, bu bizim evdən olmaq, bu evdən olmaq tamam başqa bir məsələdir. Biz gəzəndə, bu Laçını gəzəndə, həm də orada sizin evin yandırılmış evi idi, sonra digər tərəfdən Sarı Aşığın abidəsi dağıdılmışdı. Və bu 28 il ərzində bu necə buranı dağıdıblar, hər kəs gördü. Amma bu tarix ki var, dekabrın 1-də Laçın bizə təhvil verdi 2020-ci ildə. 2021-ci ilin fevralında isə artıq Güləbirtdə su elektrik stansiyası açıldı. Yəni 28 il bura göstərilmiş bir münasibət hara, cəmi 4 ay ərzində bura göstərilmiş münasibət hara. Və o cümlədən də biz yolların çəkilməsini görürük, infrastrukturun yaradılmasını görürük və həm də ki, bu doğrudan da Azərbaycanın, həm də ki, Laçının, həm də iqtisadi cəhətdən dirçəlməsi. Bilirsiniz, Ermənistan tərəfindən Azərbaycanın işğal altında olan torpaqlar, hansı ki, biz onları işğaldan azad etmişik, haraya baxsanız, o vandalizm izlərini görəcəksiniz. Çünki Ermənistan dövləti bəlkə də dünyada yeganə dövlətdir ki, bu dövlətin siyasətinin mərkəzində terrorizmdir. Bu siyasətin episentrində dağıtmaq durur. Bu siyasətin mərkəzində Azərbaycanlara qarşı, türklərə qarşı, müsəlmanlara qarşı aparılan vandalizm siyasətidir. Və biz bu vandalizm siyasətinin izlərini nəinki Laçın rayonunda, işğal altında olan və bugün işğaldan azad olmuş ərazilərin hər birində görə bilərik. Təsəvvürün Dağlıq Qarabağ, ümumiyyətlə Qarabağ ərazisində təxminən 64-dən artıq məscid vardır ki, hansı ki o məscidlər hər biri erməni vandalları tərəfindən darmadağın edilibdir. Eyni zamanda bunun da bir hissəsi olaraq Laçın rayonunda tarixi abidələrə, meşələrə, çaylara Ermənistan tərəfinin münasibəti təbii ki, bu vandal siyasətinin nəticəsidir. Və siz bayaqlarda qeyd etdiyiniz kimi Azərbaycan saz söz sənətinin sahiblərindən olan 17-ci əsrin Azərbaycan söz saz sənətinin banisi olan Sarı Aşığın məzarı da bayaqlar siz gördüyünüz kimi ermənilər tərəfindən darmadağın edilibdir. Demək o tamam olar ki, onun məzarı silinib doğrudan, demək olar ki, belə bir məzar orada olmayıbdır. Büstü tamamilə darmadağın edilir. Yəni, bunun nəticəsi bu, bir daha göstərir ki, Ermənistan dövləti vandal siyasətlərini Azərbaycan torpaqlarını həmişə davam elətdiribdir. Amma sizi başqa bir tarixə aparmaq istəyirəm. 2016-cı ildə Azərbaycan Lələtəpə yüksəkliyini azad etdikdən sonra biz Azərbaycan dövlətinin iqtisadi gücü sayəsində Cənab Prezidentin birbaşa diktəsi və Cənab Prezidentin apardığı siyasət nəticəsində Cocuq Mərzanlı kəndi işğaldan azad olmuş ərazidə böyük bir qəsəbə inşa edilibdir. O qəsəbədə məktəb, baxça, klub icma mərkəzi, inzibati bina, məscid bərpa edilibdir. Baxın, hələ o zamanları biz deyirdik ki, Azərbaycan dövləti ilə Ermənistan dövlətinin apardığı siyasətin fərqi ondan ibarətdir ki, hansı sanki iki sivilizasiyanın bir-biri ilə mübarizəsi gedir. Sivilizasiyanın bir tərəfində dağıtmaq, tökmək, tarixi abidələri məhv etmək, insanlığa yaraşmayan davranışlar həyata keçirmək, insanlığa aid olan hər bir şeyi dağıtmaq və o yerləri xarabaxanaya çevirmək. Amma sivilizasiyanın bir-biri başqa bir tərəfində qurmaq, yaratmaq, inkişaf elətdirmək, məktəblər açmaq, bağçalar açmaq, məscidlər açmaq, insanlar üçün layiqli həyat yaradaraq onları yeni ata-baba yurtlarına qaytarmaqla bağlı aparılan mübarizədir. Birinci mübarizənin başında Ermənistan tərəfi durur, çünki bu vandal siyasətidir. İkinci mübarizənin rəhbəri isə Azərbaycan Respublikası və onun rəhbəri Cənab İlham Əliyevdir. Biz bunun nəticələrini hələ biz 2016-cı ildə görürdük. 2020-ci ilin sonunda Azərbaycanın işğaldan azad olan ərazilərində Cənab Prezidentin rəhbəri ilə tez bir zamanda dinc quruculuq işlərinə başlanılmışdı.
Yani eğer biz nezara alsak ki biz Füzuli'den Şuşa'ya biz Zəfər yolunun çəkilişini artık tamamlanmak üzrədir. Füzuli'de, Zəngilanda, Laçında havalimanlarının, aeroportlarının tikintisine başlanılmıştır. İşğaldan azad olunan ərazilərdə artık elektrik istansiyaları istifadəyə verilibdir. Yani Şuşa kimi şehir artık elektrik enerjisi təmin edilir. Ve bunun da nümunəsi olarak Cənab Prezidentin de açılışında iştirak etdiyi bir zamanlar öncə iştirak etdiyi həm bu bayraq meydanını eyni zamanda su elektrik stansiyasının açılışında görürük ki Cənab Prezidentin iştirakıyla bu obyektlər açılışı həyata keçirilibdir. Eyni zamanda Bakıdan çox böyük kilometrlərlə buraya gələn yolun yenidən qurulması, yenidən formaya salınması ilə bağlı ölkə rəhbərinin tapşırmasının dinç quruculuq işləri davam etməkdədir. Yəni mən nəyi demək istəyirəm? Onu demək istəyirəm ki, biz iki sivilizasiyasının arasındayıq. Sivilizasiyanın birinə möhtərəm Cənab Prezident İlham Əliyev rəhbərliyi idi. Onun getdiyi yerlər, onun ideyaları, onun qarşıya qoyduğu məqsədlər, onun Azərbaycanla bağlı, eyni zamanda bölgəmizlə bağlı həm iqtisadi, həm siyasi, həm mədəni, həm sosial təfəkkürü və apardığı siyasət var ki, bu siyasətin də mərkəzində işğaldan azad olunmuş ərazilərdə layiqli həyatı bərpa etmək, su, elektrik stansiyası, su, qaz, işıqla bağlı olan təminatı, sosial problemlərin həll edilməsi məsələsi durur ki, bunun da ən yaxşı nümunəsi bugün sizinlə gördüyümüz Laçın rayonunun Gülərbirt kəndində su elektrik stansiyasının istifadəyə verilməsidir ki, artıq həm Gülərbirt kəndi, eyni zamanda Qubadlı rayonunun ətraf kəndləri bu elektrik stansiyası vasitəsilə işıqlanır və bu deməkdir ki, Azərbaycan artıq işğaldan azad olmuş ərazilərə gəlib və buradakı inkişaf prosesi bundan sonra da davam edəcəkdir. Təbii ki, 7 mindən çox insanı fasiləsiz elektrik enerjisi təminatı baxımından çox önəmli bir məsələdir. Elə bu məsələdən baxaq Laçının iqtisadi potensialına. Artıq quruculuq işləri başlayır və potensial görünür. Təbii, biz bilirsiniz, Laçın rayonu qədim zamanlardan üzü bu yana həmişə heyvandarlıq rayonu olubdur, kənd təsərrüfat rayonu olubdur. Yəni bunun bir tərəfdən həm insanların məskunlaşması nöqteyi nəzərdən, yəni məşğulluq nöqteyi nəzərdən, digər bir tərəfdən nəzərə alsaq ki, Laçın rayonu ərazisi xüsusilə dağlıq ərazilərdir və bu dağlıq ərazilər də təbii ki, yay vaxtları heyvandarlığın inkişafı ilə bağlı çox mühüm strateji imkanlara malikdir. Bu nöqteyi nəzərdən Laçın rayonunun iqtisadi əhəmiyyəti Azərbaycanın bütövlükdə iqtisadi sferasının içərisində özə məxsus yer tutur. Və əgər bir də şeyi nəzərə alsaq ki, Laçın rayonu ərazisi çox mühümdür, təxminən 62 və 63 növdən ibarət flora və faunaya malikdir. Və bunların içərisində dünyada rast gəlinən nadir ağaclardan olan dəmir ağacı Laçın rayonu meşələrində rast gəlinir. Eyni zamanda Laçın rayonu nəzərə alsaq ki, xüsusilə təbii sərvətlərlə mümbütdür. Eyni zamanda burada nəzərə almaq lazımdır. Mişar daşının istehsalını, eyni zamanda digər faydalı qazıntıları. Digər bir tərəfdən, əgər biz nəzərə alsaq ki, Laçın rayonunun ərazisi mühüm su mineral ehtiyatlarına malikdir. Əgər biz nəzərə alsaq ki, Laçın rayonu ərazisindən böyük bir həkəri sayı keçir və bu həkəri sayı həm Laçın rayonunda, həm də digər rayonlarda kənd təsərrüfatının inkişafı ilə bağlı mühüm rol oynayır. Başqa bir tərəfdən baxsaq, görsək ki, təkcə Şuşanın, Laçının və Kəlbəcərdə olan mineral su ehtiyatları bütövlükdə Azərbaycan bu mineral su ehtiyatlarının təxminən 40%-ni əhatə eləyir. Digər bir tərəfdən nəzərə alsaq ki, Laçın rayonunda mineral su ehtiyatları nöqteyi nəzərdən Minkənd mineral su ehtiyatlarını, Turş su mineral su ehtiyatlarını nəzərə alsaq, görər ki, gələcəkdə bu rayonların ərazisində təbii ki, ənənəvi olaraq heyvandarlıq rayonları ilə, heyvandarlığın inkişafı ilə bərabər eyni zamanda həm turizmin inkişafı, eyni zamanda turizmi sanatoriyaların inkişafı, başqa bir tərəfdən isə meşəçiliyin və kənd təsərrüfatının, balıqçılığın və digər sahələrin inkişafı ilə bağlı mümkün imkanlar var. Və mən hesab edirəm ki, qarşıdakı vaxtlarda Azərbaycan dövlətinin iqtisadi gücü sayəsində biz bu dediyim planların hamısına nail olacağıq. Təxminən Laçın rayonundan 78 mindən artıq əhali Azərbaycanın 58 rayonuna səpələnmişdir. Bugün biz Azərbaycanın 58 rayonunda elindən, obasından, kəndindən, kəsəyindən didərgin düşmüş, məcburi köçkün həyatına məhkum olmuş Laçınlara rast gələ bilirik. Amma mən hesab edirəm ki, işğal altında olan torpaqlarımız geri qayıdıb, Laçın rayonunda geri qayıdıb və Cənab Prezidentin rəhbərliyi ilə, birinci vitse prezident Mehriban xanımın rəhbərliyi ilə biz Laçın rayonunda olan bütün yaşayış məntəqələrini bərpa edə biləcəyik. Bu ərazilərdə sosial-iqtisadi inkişafı bərpa edə biləcəyik.
Laçın rayonundan məcbur köçkün həyatına məhkum olmuş insanları yenidən öz ata-baba yurtlarına qaytara biləcəyi və burada isə onlara layiqli həyatı Cənab Prezidentin rəhbərliyi ilə onun apardığı siyasət nəticəsində biz təmin edə biləcəyik ki, buranın ölkə rəhbəri dediyi kimi daimi sakinləri qayıdacaq və burada daimi olaraq yaşayacaq və yaradacaqlar. Yeri gəlmişkən, bu Laçınların müraciəti ilə bağlı, siz Laçından olan millətvəkilisiniz, artıq müraciətlər var qayıtmaq üçün. Təbii, bilirsiniz, Cənab Prezidentin göstərişinə əsasən, işğaldan azad olmuş ərazilərdə bu torpaqlara qayıtmaqla bağlı könüllülük prinsipi əsasında sorğular keçirilir. Və təbii ki, bu beynəlxalq hüququn bizə verdiyi imkanlardır. Bəzən beynəlxalq hüququn bizə verdiyi diktələrdir ki, bunun nəticəsində biz bu sorğuları aparmalıyıq ki, Azərbaycan dövlətinin, Azərbaycan işğalında məruz qalmış insanlar hansı ki, onlar öz ata-baba yurtlarından işğala məruz qalıb, onlar öz torpaqlarına qayıtmaqla bağlı bir könüllülük prinsipi əsasında bir sorğular keçirməliyik. Və məndə olan ilkin məlumatlara görə indi düzdür, o sorğuların nəticələri elan olunmayıb, amma hər halda müəyyən siqnallar var. Amma o siqnallar göstərir ki, nəinki Laçın rayonundan, işğala məruz qalmış bütün rayonların vətəndaşları öz torpaqlarına qayıtmaq, öz ata-baba yurtlarına qayıtmaq, işğal nəticəsində dağılmış, bərbad olmuş, xarabaxanaya çevrilmiş öz ata-baba yurtlarını bərpa etmək, orada yaşamaq, yaratmaqla bağlı çox böyük israrlıdırlar və bununla bağlı siz bilirsiniz ki, artıq ayrı-ayrı şəxslərin, ziyalıların, həmin rayonları əhatə edən, həmin rayonlarda olan insanların, gənclərin möhtərəm cənab prezidentə çağırışları var, müraciətləri var və mən hesab edirəm ki, bu ümumi vətənpərvərlik nə tək ki biz 30 illik işğal altında olan torpaqları Azərbaycan Respublikasının cənab prezidenti rəhbəri İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan Respublikasında yaşayan bütün vətəndaşların səyi və gücü sayəsində biz torpaqların hamısını geri qaytara bildik. Zaman gələcək biz işğaldan azad olunan ərazilərdə də cənab prezidentin rəhbərliyi bütün həyatı bərpa edəcəyik və buradan da öz ata-baba yurtlarına, ata-baba yurtlarından didərgin düşmüş insanları öz isti ocaqlarına qaytaracaq. Onlar da daimi həyatlarını bu torpaqlarda davam etdirəcəklər. Minnətdaram, çox sağ olun. Sağ olun, siz sağ olun. Bir daha sizi təbrik edirəm. Bu Laçının may ayında işğal tarixini bu qələbə tarixi ilə əvəz olunması münasibəti ilə və bu da Azərbaycanın bu illər ərzində təbii ki, həm hərb meydanda, həm də siyasi meydanda böyük iş gördüyünüz sübutudur. Çox sağ olun, minnətdaram siz. Minnətdaram. Xatırladaq, hörmətli tamaşaçılar, biz Laçından birbaşa real intervyuda millət vəkili, əslində Laçından olan Mahir müəllimlə sizə burdan məlumatları çatdırdıq. O Laçınla bağlı, elə bu doğulub boya başa çatdığı ilə arxa fonda gördüyünüz Güləbrit kəndi ilə bağlı xatirələrini danışdı və o cümlədən işğaldan azad olunandan sonra Laçının iqtisadi cəhətdən potensialı və bura qayıdacaq insanların əhval-ruhiyyəsindən, onların ümumiyyətlə fikirlərindən danışdı. Təşəkkür edirəm.